Sevgili vətəndaşlar, selam. Selam deyirəm dünyanın başa başında yaşayan bütün soydaşlarıma, Azərbaycanlılara, Azərbaycan uğrunda çalışan oğullara, kızlara, bizə düşüncə verən müəllimlərimizə, bizi boya başa yetirən ata-analarımıza, mehriban qardaşlarımıza, azadlığımız üçün, taleyimiz üçün, taleylərindən, azadlıqlarından vazgeçen, zindanlar köşəsində vətən üçün qalan oğullara. Günaz TV'den yayınlanan Ocaq programının yine bir ayrı hissesiyle qulluğunu izleyen ve bugün çok güzel bir insanı tanıttırmak şansım olacaktır. Bilirim ki, ziyalı insanlar, şairler, yazarlar, hamısı bu insanı tanıyırlar. Ama ben ümum insanlar, oğlanlarımız, kızlarımız, uşaqlarımız da tanısın diye çaba göstereceğim ki, bilsinler necə böyük-böyük varlıklarımız var bizim ve deyende ki, bizim ümidimiz vardır geleceğe. Ne için deyirik? Bugün eğer biz milliyet diye, kimlik diye, hüviyyet diye bir düşünceye sahibiz ve onun yolunda mücadele veririk, mübarizə edirik, belə bir insanların vücudunun kölgəsindədir. Belə bir insanların olduğudur ki, bizi özlüyümüzə qaytarır. Belə bir insanların vücududur ki, bizi sevindirir ve hayatı bəxş edir bizim için. Bir güzel şiiriyle başlayan bu insanın kim olduğunu birazdan anlatacağım size. Payız akşamının derin mənası bulut tək tutulmuş ürəklərdədir. Payız akşamının derin mənası bulut tək tutulmuş ürəklərdədir. Fəsillər ötdükcə intizar gözüm, çatmamış arzular diləklərdədir. Hər yeri gəzirsən, hara baxırsan, saralmış yarpaqdır, quru xəzəldir. Açıq ürəklərə, şad könüllərə, qup-quru xəzəldir. Dərdir, gözəldir. Ay ulu təbiət, ay böyük tanrı, ölüşət gülləri, tök yarpaqları, verirsən ver mənə şaxtanı qarı, umud çiçəyimi soldurma barı. Ümidlə başlayır, belə bir insanın sözü səhərdən danışır bizim için. Bizim için günəşdən danışır, ışıqlıqdan danışır, gördüyü həqiqətlərdən danışır. Və bütün mənasında dərin və böyük bir insandır. 1307-ci ildə Təbriz şəhərində Lilava məhəlləsində anadan doğulur. Kasıb bir ailədə əlbəttə. Atasının bir baqqal dükkanı var imiş və beləcə həyatını oradan keçindirib və uşaqlarını, ailəsini yaşadırmış. Məhəllədə çox saygılı bir insan imiş. Və bu 1307-də doğulan insan və bu dəyərli insan o qədər huşlu və yetənəkli bir insan imiş ki, hər kəs ona fəxr eləyib qurur duyarmış onunla. O başqa uşaqlar kimi məktəbə gedirdi. Və məktəbdə və məktəbin eşiğindəki bugün onlardan gözəl yad eləyir, elə bir insanlardan örgənib gözəl bir dəsxətdə sahib olan insandır. Gözəl xətti vardı. Həyatın çətinlikləri hər zaman böyük insanların qabağında atılan birinci daşlardır və beləcə həyatın çətinliyi bahis olur ki, məktəbi yarı yolda bıraxıb ailəsinə kömək dirəyi olmaq üçün cisin kərxanalarda, əgər düz demiş olsam, çorab və triko kərxanasında çalışmağa başlasın. Uşaqlığından qeyrətli, uşaqlığından ailəyə düşkün, ailəni tanıyan, ailəni sevən və onun yolunda çabalaya bilən bir insan kimi həyata başlayır. 1320-ci ildə müttəfiq qüvvələrin bizim torpaqlara baskısında ara qarışır
məhzəb itir və elə bir duruma düşür. Ancaq elə bir cəv yaranır, elə bir forma düşür bizim durumumuz, həyatımızın, vətən həyatımızın durumu ki, bu gənc insan olduqca faydalana bilir bu durumdan və içindəki yetənəkləri, duyğuları oyanmağa başlayır. Çox şanslı insan imiş bu insan. Çünki 1324-cü ildə yaşayırmış. 1324-cü ildə Azərbaycanın demokrat firqəsini və milli hökumətini görən, yaxından ona şahid olan insandır. Beləcə 1324-cü ildə o cənnət dönəmində şeir məclislərinə gedir, şairlərlə tanış olur, şairlərin şeirlərinə qulaq asır və hər dəfə şeirləri eşitdikcə içində gözəl-gözəl hisslər yaranır. Biryanın, yəni Azərbaycan hökumətinin, Maarif vəzirinin şeirlərini, Məhəmməd Biryanın gözəl şeirlərini eşitdiyində özü deyər ki, mən o zaman arzu elədim ki, ey kaş mən də belə bir böyük insan və böyük bir şair ola bilsəydim. Bugün böyük bir insandır. Və həmən dönəmdə yavaş-yavaş şair olmağa başlayır. Və bir zaman sonra məclislərdə onu şeirin eşidəndə insanlar görürdülər ki, necə hərarətli şeirlər yazır və nə qədər yetənəkli və çıxarlı bir gəncdir. 1328 və 29-cu illərdə əskərlik xidmətinə gedir. Təbrizin axşam kilaslarına, əkabir kilaslarına qatılır. Bir ildə 3 dərsi və 3 kilası bitirsə də əskərliyini qurtardıqda itibarən yenə çətinliklər üçün 50 dərsdən üzülür və işləmək məcburiyyətində qalır. O zaman işlədiyi üçün sinfi siyasi mübarizələrə də qoşulur. Yəni, dinc duran bir insan deyilmiş. Dövrəsində düşən ittifaqlara həssas birisiymiş. Və nəhayətdə 1331-ci ildə bütün dünya işçilər bayramı, yəni may ayının birisində keçirilən bir nümayişə qatılır. Və beləcə yazıblar ki, bir gün görür dumanlı meydandadır, ikinci gün qaranlıq zindandadır. Bəs demək, gözəl çağlarında zindanı da təcrübə eləyir. Bu insan 36 nəfər özünün yanında olan həm bəndləri ilə, həm zəncirləri ilə birlikdə 10 ay nizamı məhkəmənin ağır sıxıntılarının altında qalır və zindanda dustaq yaşayır. Özünün dediyinə görə, o günü Döhtür Məhəmməd Müsəddiqin məclisdən aldığı ixtiyarət əsasında Təbrizin milli vəkili Ustad Mirzə Ələsgər müdərrisin məclisə verdiyi layihədə məclisdən keçən kimi siyasi ittihamlara yetişmək səlahiyyətini ədalətsiz nizamı məhkəmələrindən alınır və heyət münsifənin huzuruna yetişir və məhkəmə müttəhəmlərin fəxri vəkili Əli Əbülfətinin müdafəsini eləcə də bu insanın özünün yazdığı sonuncu difa layihəsini eşitdikdən sonra heyət münsifə ümumi müttəhəmlərin həqqində bəraət rəyini sadir eləyir. 1339-cu ildə evlənir. Bura kimi bu gözəl insanın adını demədim. Mən bu insanın ən çox sevənlərinin birisiyəm. Bu insan elimizin, millətimizin, vətənimizin böyük milli şairi Kərim Məşrutəçi Sönməz cənablarıdır. Sönməz 1339-cu ildə evlənir. 1359-cu ildə də Tehrana gedir. Yaşının çoxluğuna baxmayaraq, bir an çalışmadan
dayanmamış və bunun yanında gərgin bir ədəbi fəaliyyəti də irəli sürmüşdür. Sönməz, həmin 1324-cü illərində şeirə maraq bəsləmiş və şeir söyləməyə üz gətirmişdir. Yəni, daha öncə də dedi ki, 1324-cü ildə maraq gətirir şeir yazmağa və sonra da məclislərdə yazdığı şeirlərini, hərarətli şeirlərini oxuyur. Ancaq özü bir söz deyir ki, mən ciddi ədəbiyyat fəaliyyətinə 1351-ci ildən başlamışam. Və inqilabdan öncə yazdığı kitab Ağır İllər əsəridir. Ağır İllər. Şairin əsərlərinin adını mən istəyirəm sizə deyəm və qardaşlarımdan da teçinç masasını istəyirəm ki, bir-iki kitab şəkili vardı bizdə. Onları da göstərsinlər. Ağır İllər, Aman Dağlar, Şeyh Muncuğu, İsa'nın Son Şamı, Bu Yaşda, Şeir Əsərləri və Nəsr Əsərləri Həsrət Sələngi, İmlamız haqqında yazdığı bir kitab və Şəhriyarımızın Heydər Babiyə Səlamın Farsçıya şairanə tərcüməsidir. Sönməzin şeirləri Şah dönəminin boğuntulu zamanında bu günə qədər dillər əzbəri olub və çoxlu şeirləri bu gün musiqimizdə belə səslənir. Onun dərin toplumsal görüşləri, nəcib şairanə duyğuları, insansevərlik fikirləri hər oxucunu cəlb edir və şairimizi ürəklərdə yaşadır. Şairin ilham qaynağı gerçək həyatdan görüb götürdüyü təcrübələr təsirləndirdiyi hadisələr və yaşantılar olmuşdur. Şeirlərində yaşayan düşüncələrin mayası gerçək həyat olmuşdur. Biraz düşünəndə insan görür ki, həqiqi bir şair belə olmalıdır. Həyatın gerçək olaylarına baxaraq, həyatda baş verən hadisələrdən İlham alaraq yazır, insanların iç dillərində yazır, insanların ürək dillərində və adət elədikləri, alışdıqları dillərində yazır. Nəzm və nəsr sahəsində bu günə qədər yüzlərcə şeiri, məqaləsi və yazısı var. Ustad Kərma Məşrutəçi şeirlərin Sönməz adı ilə imzalayır. Sönməz, ocağımızın sönməz bölümünün bir hissəsi. Sönməz həqiqətən də insanın adına yaraşır. Bugün biz hər harda bir sönməz kələməsinə uğrayırıq, hər harda o insan yadımıza düşür. Sönməz kəlməsi gələndə Kərim Məşrutəçi yadımıza düşür və beləcə biz çox sevinirik buna. Onun şeirlərinin oxucusu olan dünya şöhrətli şair rəhmətli Bəxtiyar Vahabzadə onun haqqında belə yazır. Sönməzin yaradıcılığında gözə çarpan üstün cəhət, onun xalq ədəbiyyatından, xalq deyim tərzindən bacarıqla istifadə edə bilməsidir. O, hətta xalq şeiri formasını eyni götürür, eyni səviyyədə gözəl bayatılar yaradır. Bəzən onların səviyyəsi ilə xalq bayatılarından yəni seçilmir. Başqa bir yerdə, Cənə Bəxtiyar Vahabzadə belə deyir ki, beləliklə biz əsrimizin qabaqcıl fikirləri ilə səsləşən, hadisələrdən düzgün nəticə çıxara bilən, ağı qaradan seçən, xalqı həq yoluna səsləyən bir şairlə rastlaşırıq. Bu şair yalnız 20-ci əsrdə istibdada qarşı dəfələrlə baş qaldırmış, böyük, İnqilab məktəbi keçmiş, bir xalqın mübarizə ənənəsindən dərs almış, xalqın qəlbi ilə duyub, döyüb, əqli ilə düşünən, qələmini xalqın saadəti yolunda çalan vətəndaş sənətkardır. Doğrudan da belə bir insandır. Mən biraz öncə 1324-cü ilə işarə elədiyimdə dedim ki, bu insan çox şanslı insan idi. Niyə ki, o qızıl dövrdə, qızıl dönəmdə, o bir il Azərbaycanın gözəl çağında yaşamaq hər insanın şansına payına düşməyə bilər və düşməz də elə.
Kərim Məşrutəçinin o şansı olmuşdur ki, o dönemdə yaşamışdır. Biz indi baxırıq, görürük ki, 1324-cü ildə bir il özgür yaşamaq, bir il milli hökumətin qurulması insana nə qədər qurur verə bilər ki, o dönemin içində bəslənmiş insanları ki, bir gün bir programda o dönemdə bəslənən insanlarımızın haqqında danışacaq, görürük ki, necə insanlar bara gətirib və necə bir düşüncələri bizlər üçün pay veribdir. Əlbəttə, Bəxtiyar Vahabzadədən qeyri çox dərin və bilik adamları və şair Sönməzin poeziyasına dair nəqdlər və nəzərlər vermişdilər. Ki, onlardan bu böyük alimlərin adını belə hörmətlə mən çəkirəm. Mirzə İbrahimov akademik böyük bir insan, Profesör Həmid Məhəmmədzadə Yaxçı ya Təbrizli Qərib, xalq şairi Nəbi Xəzri ki, Kərim Məşrutəçinin yaxın dostu da sayılır, Zəlimxan Yəqub ki, hər kəsin tanıdığı bir insandır, akademik Abbas Zamanov, xalq yazısı Gəncəli Səbahi, Ustad Məhəmmədəli Fərzanə bizim dəyərli varlığımız, Profesör Həmid Nütqi, Nisçil ilə həyatını dəyişən Balaş Azəroğlu, Döhtür Ələkbər Turabi, Ustad Yəhya Şeyda, Ustad Barışmaz, Döhtür Mehdi Roşən Zəmir və bir çox insanlar onun haqqında danışmışlar, yazmışlar. 1366-cı ildə Həsrət Sələngini yazır Tehranda. Həsrət Sələngini insanlar oxuyanda daha artıq eləyə bilərlər ki, bu insanın kim olduğunu, necə bir ruha sahib olduğunu daha rahat anlasınlar. Sönməz bu kitabda Bakı səfərinin qeydlərini qələmə alaraq, şairlərlə də müşahiriyə qatılır. O cümlədə Nəbi Xəzri, Zəlimxan Yəqub, Sabir Rüstəmxanlı, Nazim Rizvan, Həkimə Biluri, Maruh Muradova, Balaş Azəroğlu, Mədinə Gülgün, Nəriman Həsənzadə, Mirzə İbrahimov, Rizə Anar, Söhrəb Tahir, Bəxtiyar Vahabzadə, Mehman Əliyev və başqa şair və alimlərlə görüşüb, onlarla onlar üçün şeir ithaf edib və onlardan cavabiyyələr alıbdır. İndi bu gözəl insandan çox dəyərli bir şeiri mən oxuyarsam sizə, bu qədər insanın haqqında danışmağın hətta az olduğunu görəcəksiniz. Çünki bu şiiri yazmaq üçün ancaq Kərim Məşrutəçi və Sönməz ruhuna sahib olmaq lazımdır. Mən sizləmişəm. Bir göğərçin kimi dənsizləmişəm. Bülbüləm, yazda çəmənsizləmişəm. Əskidən şanlı şərəfli el idim. Zalimə qarşı amansız sel idim. Zirvəsi çənli, dumanlı bel idim. İndi müddətdir ki, çənsizləmişəm. Mən dərdəmli ərənlər yaşamış, Səttara, Babəkə tənlər yaşamış, O qədər elcə bilənlər yaşamış, İndi mən ərsiz, ərənsizləmişəm. Dərdimin yox adı ünvanı desəm, Heyrətə daldırar insanı desəm, Başqa bir sözlə bu mənanı desəm, Öz diyarımda vətənsizləmişəm. Dərd məni yandırır, amma odu yox. Dərd məni yandırır, amma odu yox. Odur ağzımda həyatın dadı yox. Demirəm, dərdlər içində adı yox, deyirəm. Mən belə mənsizləmişəm. Ey, mənim mənliyim, imdadıma yet. Bircə kəlmənlə qovuş, dadıma yet.
Məni bas bağrına, fəryadıma et. Bilmirsən ki, necə sənsiz demişəm. Bilmirsən ki, necə sənsiz demişəm. Belə bir fikir, belə bir düşüncə insan üçün pay veriləndə insan görür ki, bəzən özü də özünü mənimsəyib özləyə bilər, göl istəyə bilər özünü. İnsan özünü göl istədiyi zaman kimliyini, hüviyyətini göl istəyəcəkdir. İnsan mənsizləyəndə vətinsizləyəcək, insan mənsizləyəndə tüm əldən verdiklərini düşünəcəkdir. Ustad Sönməz 1332-ci ildən Tehranda yaşamaq məcburiyyətində qalır. Ancaq bir an hüviyyətini, kimliyini, sönməzliyini, kərim məşrutəçiliyini unutmur. Tehranda özünü biraz toparlayır, sonra təhsilinin ardını tutur. Nəhayət, ali təhsilata nail olur bu insan. Şəni qədər təhsil eləyir. Hətta mən deyərəm ki, belə insanlar şəni qədər təhsil imkanları olsaydı, bu günə kimi təhsillərini hələ idamə verəcəkmişlər. Sonra Tehranın bancılarının birisində işə başlayır. Hüquq fakültəsini də bitirir və banç vəzifələri daha da ağırlanır və nəhayətdə İngilizə göndərilir. Orada şairimiz bancdarlıq dərəcələrini sona çatdırıb, bancın müdiri amil mavini kimi mühüm bir məqama çatır o zamanda. Birazdan Kərim Məşrutəçinin haqqında daha geniş danışacaq, onun gözəl şiirlərindən bir neçəsini yenə sizin üçün oxuyacaqam. Burada həm sizin üçün, həm səsimizi eşidərsə, görərsə bizi, Ustad Kərim Məşrutəçinin özü üçün ruhumuzdan qopan qardaşlarımızın bizə pay verdiyi bir musiqi bölümünü onların gözəl ruhuna fəssin, gözəl ruhunuza təqdim edirik. Buyurun bir gözəl musiqiyə qulaq asın. Birazdan sonra yenə qulluğunuzda olacaq. Buyurun. Thank you.
Kime sensiz yazırsan varlığım varsa varam senle. Bu yar yoldaşsız alemde riyasız bir yaram senle. Elimden başka yok yarım. Elindir varlığım varım. Sen olsan şanlı serdarım. Yanında sağlarım senle. Dedim eşkin yükü dağdır. Çekebilsen üzün ağdır. Bulut olsam ele yağdır. Üzüm olsun kuram sende. Hayatta sanma ki təhsən. Özün xəlqə gərəksən sən. Keman təhnalə çəksən sən. Ona həmdəm taram sənlər. Üfüqdən qaş göz oynatdı. Güneş doğdu, nə tez battı. Onu kim zülmətə satdı? Bu dərdə ağlaram sənlə. Gülüş donmuş dodaqlarda. Sular batmış bulaqlarda. Bu dəhşətli quraqlarda. Yağış olsan qaram sənlə. Nə gəldi qarqımış mülkə? Od içində yanır ölkə. Əlin qoy qəlbimə, bəlkə bitiksin bu yara sənlə. Əminəm ki, səhər bir gün, üfüqlərdən gülər bir gün, ümid olsa gələr bir gün, sel aparmış saram sənlə. Məni yersiz belə öymə, məni yersiz belə öymə, ədibanə məni döymə, bu kövrək qəlbimə dəymə, dəyər yoxsa aram sənlə. Ümid eləyirəm ki, bu arası bizlə dəyməsin, çünki həqiqətən də elə bir insandır ki, öyməyə düşkün deyil, öyülmək istəyən bir insan deyil. Onlar o qədər səxavətli insandılar ki, içlərində olan bütün gözəlliklərini minnətsiz, riyasız insanlara pay vermək istəyən insandılar. Kərma məşrutəsi heç bir zaman dəyişməz, dəyişmir və dəyişməyəcəkdir. Yenə işində də vətən düşüncəsi və millət sevgisi onun addımlarının əsas istəyi olur o zamanlarda da. Əlbəttə ki, hara gəlsə çətinlər də onun peşini buraxmır. Deyir ki, yoxsa da könlümün sınıqları var, hicranın köz basmış yanıqları var, mənim dərdlərimin ayaqları var. Harada olsam, gəlib tapacaq məni. Kərim məşrutəsini də haraca edir, dərdləri peşini buraxmır və dalısa gəlir, onu yaxalayır hər yerdə. Şairimizin çox gözəl bir ruha sahib olduğunu onun yaxınları bilir, onu sevən insanlar, yaxından görən insanlar bilir və çox gözəl işlərinin birisindəki dostlar yazıblar, göndəriblər. Qarabağda ermənilərin cinayətindən dolayı yesir qalan vətəndaşlara yardım üçün verdiyi bir paydır. O, Bakıda çap olmuş bir kitabının bütün qazancını belə bir məktubda yazır və göndərir ora ki, onun qazancından, yəni satışından aid olan hər neçə vardırsa, onu tökün o insanların hesabına. 1989-cu ildə mənim əsərlərimi, bu məktubdur ki, oxuyuram, əsərlərimin bir qismini Qaranquş Yazı Gözlər adı ilə 10.000 tirajla çap edib buraxdığınıza görə dərin hörmət və məmnuniyyətimi bildirir və sizdən rica edirəm, bu kitabın nəşri və satışı əsasında hər nə əmək haqqı müəllif üçün ayrılmışsa, hamısını Qarabağ qaçqınlarının fonduna və hesabına ödəyəsiz. Dərin hörmətlə Sönməz Kərim Məşrutəçi. Ustad Sönməzin şeirlərinin bir qismində də musiqiçilərimizin vərindən musiqi bəstələri, müğənnilər isə gözəlcə ifa olunmuş bir işləri var. Çağda şairimizin çap olan əsərlərin belə xatırlayıb sıralamaq olar. Ağır illər
Həm kitab, həm şairin ana yurdunda, həm də Tehranda bir neçə dönə basılmışdır. İsa'nın son şamı. Bu peymada şairin gözəl xətləri, şəkilləri ilə bərabər bir neçə dönə Təbriz və Tehranda çap imkanı tapa bilibdir. Qaranquş yazı gözlər. Bu əsər Bakıda Kiril alfabesi ilə çap olubdur. Heydər Babaya Səlam Farsya çevrilmiş dahiyana və şairana bir tərcümədir ki, Farsya çevrilibdir. Şeyh Muncuğu şairin bir sıra şeirləri ki, bir neçə dönə Təbriz və Tehranda basılıbdır. Amandağlar kitabı şiir toplusudur ki, bir dönə Təbrizə, bir dönə də Tehranda nəşr olunmuşdur. Həsrət Sələnci biraz öncə dediyim kimi səfərnaməsidir. Bu kitabda şairimizin səfərnaməsi ha belə bir sıra xatirələridir ki, ilk dönə Tehranda nəşr olmuşdur. Bu yaşda adlı kitabında ustadın başqa əsəridir ki, Tehranda nəşr olunubdur. Mən bu kitabların adını oxuyuram, ümidim var o kitabları oxumayanlar, onlar ki oxumayıblar, gedib tap oxusunlar. Çünki onun hər vərağında bir həyat yatıbdır və onu oxuduqca sanki Sönməz'in Kərim Məşrutəçinin yanında oturub insan onun gözəl ruhundan ruhu qidalanır. Şair oğlum. Şairin bir uzun poemasıdır ki, çox oxumalı və gözəl bir mənzərələri göstərir bizim üçün. Divan kəlamı şairin dayısı olan rəhmətli Cəfər Ağa Bədai kəlamının türkçə farsça olan şeirləri ya daha doğrusu divanıdır. Atılmışlar böyük şair Bəxtiyar Vahabzadənin bir poemasıdır ki, illər öncə Təbrizdə köçürülüb və bir sıra izahlarla çap imkanı tapıbdır. Üçüncü göz şairin son əsərlərindən birisidir. Həmin əsərdə bir sıra tənqidi məsələlərə də toxunubdur. Azərbaycan xalq musiqisinin əsasları. Bu əsərdə dünya şöhrətli musiqişünas rəhmətli Üzeyir Hacıbəyovun əsəridir ki, inqilabdan sonra ustad şairimiz yəni Sönməz'in himməti ilə köçürülüb nəşrə buraxılıbdır. Yazı qaydaları haqda mülahizələr. Bu da alimimizin yazı pozu ya da daha doğrusu əlifba haqqındakı çətinliklərə görə tərtib verilmiş dəyərli bir kitabdır. Məktublar. Hələ bu günə kimi onların bir sırası çap olsa da, böyük bir qismi çap olmayıb ki, arzu edirik ki, o da tezliyə çap olsun. Bəlkə də bu gün mən bunu oxuyuram, çap olubdur. Bir çox kitabları özləri redaktor ediblər, çıxardıblar. Fars dilindən türkçəmizə çevrilmiş şiirlər kitabı vardı. Hər rəngdən adlı türk dünyasının öndüyü rəhmətli profesor Həmid Nütkünün bir şiir dəftəridir ki, ustadın himməti ilə köçürülüb Təbrizdə nəşr olunubdur. Kiril və Latin əlifbalarından Ərəb alfabesinə bir sıra şiirlər və nəsləri köçürüb ki, onların bir qismi çap olub, bir qismi də hələli çap olmayıb ki, yenə arzu edirik ki, onlar da çap olsunlar. Ustadın hər bir əsəri vardırsa, hətta əgər bir yerdə bir kağız üzərində bir xatirə yazıbdırsa, yenə də o çap olmalıdır. Çünki bu insan görmədiyi bir şey qalmayıbdır həyatda. O qədər gözəl təcrübələrə şahid olubdur ki, biz onları eşitməklə özümüzü bir daha tapa bilirik. Ustad Kərim Ağa Məşrutəçi Sönməz. Bu gün yaşamlarının bəli, 86-cı ilini deyə bilərək yaşayırlar. Və beləcə, bəhərli bir ömür və dəyərli izlərin sahibidirlər bu insan. Biz onlara buradan can sağlığı diləyirik. Uzun ömür, sağlam bir həyat və qələmlərinə hər zaman çalışmaq və başarılar arzu edirik. Bir gözəl şeirləri var ustadın. Daha artıq ruhunu və onun düşüncə tərzini bizə göstərən bir şeirdir. Ustad bir zaman xəstə olmuşdular. Xəstəxanada bir şeir yazıblar. Qələmin Zəhmi adındakı. Bilirəm, bu şeiri də özləri çox sevərlər. Çünki insan ya bir şair xəstə olduğu zaman bir sürü çətinliklərlə uğraşır və xəyalları biraz çətinlər, yəni ağır bir yerlərə gedir.
yani dar küçələrə gedir, qaranlıqlara gedir. O zaman insanın yazdığı hər hansı bir əsəri özü üçün daha sevimli bir şeydir. Bu akşam belə yazıblar şiirində ki, kısa bir musiqinin mən bunu sizə təqdim edəcəm. Akşam yatdığım xəstəxanada görüşə gələnim Əzrail oldu. Canımı almağa əlində fərman, qəfləti qarşımda o nazil oldu. Əzrail əlimdə görəndə qələm, utandı andından tər axdı, getdi. Qələmin hörmətin saxlasın deyə, məni öz halıma buraxdı, getdi. Yox, bəlkə ölüm də qələmdən qorxur. Necə ki bir zaman Napoleon qorxdu. Hakimlər içində qələmdən qorxan, ölümdən qorxandan 100 kərə çoxdur. Həyatda heç nədən qorxmadım dedi. Bunu qeyd etsəm, bunu qeyd etməsəm mənə eyibdir. Qələm sahibləri bir çox gecələr gözümü yuxuya həsrət qoyubdur. Həm də gəl, qələmin məqamına bax. Quranda ona and içib Tanrı. Həm də gəl, qələmin məqamına bax. Quranda ona and içib Tanrı. Sayısız hesabsız yaratdığından nə üçün qələmi seçibdir Tanrı? İstəyib desin ki, bu kainatda bütün hər qüvvəyə faiqdir qələm. Həq sözü yazmaqdan qızırqanmasa, Tanrının andına layiqdir qələm. Ustadın bir başqa gözəl şeirləri vardı. Şair haqqındakı, şair nədir? Biz bayaqdan şair nədir? Onun haqqında danışmağa çalışırıq. Amma gəlin bir ustadın öz dilindən, mən dostlarımızdan istəyirəm ki, ustadın hazır olan bir qısa filmi vardı ki, bir zaman mənim şansım oldu Tehranda onu çəkdik. Dostlarım birinin köməyinə ki, ondan da təşəkkür edirəm. Gəlin o filmi bir tikəsində baxaq və ustadın öz səsi ilə özlərinin tərif etdiyi şairi, tanıtdırdığı şairi görək kimdir? Şair dediyiniz kimdir? Bəli, əgər hazır olsaq, buyur, bax. Size göre bir şair dediğin, bir şair dediğin axmasa alqan ürəyindən bir gül dərə bilməz o gülüstan ürəyindən. Şair dediğin axmasa alqan ürəyindən bir gül dərə bilməz o gülüstan ürəyindən. Qan olmasa göylü gecələr, qanlı şəfəq tək, əlbəttə açılmaz səhəri dan ürəyindən. Tufanda pərahsızlar üçün yelkən açanmaz hər dəm ki onu qopmasa tufan ürəyindən. Bir zərrə çıraqdır ki yanar, hər gecə, gündüz, sorsan ki tökər yağ ona hardan, ürəyindən. Milyon gülə qonmasa, çalışqan arılar tək, milyon gülə qonmasa, çalışqan arılar tək, şəhdin dadı danmaz bizə, şəhdin dadı zanmaz bizə, şanşan ürəyindən. Yansa cigəri, nazını çəkməz də təbibin. Yansa cigəri,
Nazını çəkməz də təbibin, eylər ciyərin dərdinə dərman ürəyinə. Qalmışsa onun xatiri cəmiyyətə həsrət, qalmışsa onun xatiri cəmiyyətə həsrət, cəmiyyətə vurğundur pərişan ürəyinə. O, hər nəyə söz versə, əmin ol ki, sözündə sabit qalacaq, bağlasa peyvan ürəyinə. Dərya dözümü ilə o çətin bir də barışsın, incə ürəyi incisə canan ürəyinə. Bir döy qapısın, bir döy qapısın ondakı ülviyyəti seyr et, görsə əli boşdur, edər ehsan ürəyinə. Şairliyi xəlqindən alıb, xəlqinə xatir fəxri ilə kəsər, fəxrinə qurban ürəyinə. Sönməz, belə bir şairi görsənsə, rəca et, bir damla sənə pay verə ümman ürəyindən insanı da bil sev. İnsanı da bil sev, əgər Allah sevirsən. Allah yolu valla keçər insan. Bəli. Orada mənim də biraz kövrək bir halım var idi. Çoxdan da arzu elədiyim bir insanı yaxından görürdüm. Biz Təbrizdə yaşadığımız üçün, ustad da Tehranda olduğu üçün biz Təbrizdən Tehrana getmirdik. Onlar da Tehrandan ora gəlmədikləri üçün görə bilmirdik. Və o gün çox gözəl bir gün oldu mənim üçün yaxından onların gözlərini görmək, onların sözlərini eşitmək və əllərindən öz imzaları ilə kitablarını almaq mənim üçün çox böyük fəxr idi ki, yenə buradan onlar üçün can sağlığı istəyirəm və ürəyim istəyir ki, ömürləri uzun olsun. Uzun olsun və hər zaman sağlam bir həyat yaşasınlar. Xəzan olacaq susar bülbül, vəli, bostandan ayrılmaz. Özü sakit olursa fitrəti dəstandan ayrılmaz. Mənə qurbət behişt olsa, nəhayətdə qəribəm mən. Ana yurdu, ana yurd qayğısı heç vəx ayıq vicdandan ayrılmaz. Vəfanı zülm ilə sürgün düşən Yusifdən öyrəndim. Özü qul tək satılmışsa, ürək kənandan ayrılmaz. Bəladan can qaçırmaz əhdinə sabit qalan aşiq. Adı üstündədir tufan quşu, tufandan ayrılmaz. Desəm canım sənə qurban deyil bu şəninə layiq. Desəm könlüm sənə peşkeş, könül ki candan ayrılmaz. Şahan şimşəkləri söndürmə zalim sən. Bilirsənmi ki odlar ölkəsində od, alov, volqandan ayrılmaz? Canda kim görüb qan qardaşı qardaşdan ayrılsın? Quru can candan ayrılsa, qızıl qan qandan ayrılmaz. Riyasız aşiq olsan, ayrılıq əfsanədir, sönməz. Həqiqi eşq bir baldır ki, şəhdi şanla ayrılmaz. Bəli, burada ustad göstərir ki, həqiqi bir insan olmaq necədir, həqiqi bir şair olmaq necədir? Milli şair ünvanını daşımaq hansı mənadadır və beləcə biz görürük ki, ustad çox çətinlikləri ancaq insanlar üçün, vətən üçün, seçdiyi yolu üçün, sevgisi üçün təhəmmül eləyib. Çoxlu niyarancılıqlar çəkib, çoxlu çətinliklər görüb. Çoxlu şeirlərində insan oxuduqca ki, vaxtımız təəssüfanə sona yetişir və mən hamısını şeirlərini oxuya bilməyəcəyim. Amma burdan bir dəfə də xahiş edirəm o kəslərdən ki, ustad Sönməzi görməyə, yəni şansları olmayıb onu görməyə çalışsınlar. Onun kitabını oxumayıblarsa oxumağına çalışsınlar və belə bir insanın olduğunu, həyatda olduğu sürəcə, yəni bizim üçün faydalı olduğu üçün onu görmək, onun sözlərini eşitmək, kitablarını oxumaq bizim üçün vacibdir.
Yalqızın dediği kimi ölüpərəst bir millet olmayaq. İnsan öləndən sonra qədrini bilməyək. Bugün benim en büyük arzularımın birisi de buydu ki, yani diriçen insanlarımızı tanıyıp tanıttıraq. Bugün əgər mənim belə şansım oldu ki, çok az, yani layık olduğu kadar da olmazsa, çok az olsa belə, ustad hayatta varken, ustad hayatta varken onun hakkında danışmak şansım oldu ve onu sizinle paylaşabilmek kimi bir vaxtımız oldu. Yine buradan həm ustad Sönməz, yani Kərim Məşrut, Həciz cənablarına can sağlığı, başarılı gələn, başarılı günlər, özlərinin bizə dilədiyi kimi aydın günəşli səhər dilərim. Millətimiz için, millətimizin taleyi için azadlıq, özgürlük dilərim. Və bütün yazarlara, bütün şairlərə sağ olun, var olun deyirəm. Gələn görüşə kimi. Sağ qalın, səlamat yaşayın. Həməşə Azərbaycanla qalın, Azərbaycanlı qalın. Siz yaşayın, yaşasın ulu Azərbaycanımız. Yaşasın Azərbaycan.